Azərbaycan Silahlı Qüvvələrinin Ermənistan ordusunun təxribatlarına qarşı apardığı hərbi əməliyyata bağlı son məlumatlar açıqlanıb. Konkret AS xəbər verir ki, bu barədə Cəlibir yazıb. Bildirilib ki, saat 12:15-də səngərlərdə yerləşən qarşı tərəfin canlı qüvvəsi dəqiq atəşlə məhv edilib. Eyni zamanda Ermənistan Silahlı Qüvvələrinin Minata mövqeyində olan 4 hərbiçisi zərərsizləşdirilib. Bundan başqa 12:20-də Ermənistanın artilleriya mövqeyində X-19 Zenit topu, 12:28-də döyüş mövqeyindəki KAMAZ markalı yük maşını məhv edilib.